1881-ci ildə Nobel Qardaşları Cəmiyyəti tərəfindən Azərbaycana ilk telefon xətti çəkilir. Elə həmin gündən etibarən də bu sahə daimi olaraq inkişafdadır. Bu inkişafın nəticəsi olaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən 6 dekabr 2006-cı ildə sərəncam imzalanır. Sərəncama görə 6 dekabr tarixi rabitəçilərin Peşə Bayramı günü kimi qeyd olunur. Bura sorğu mərkəzidir. Aztelekom, Baktelekom, Ümumi Məlumatlar və 153, yəni dərman preparatları ilə bağlı 4 fərqli qaynar xətlə əlaqə saxlayaraq istifadəçilər buradan məlumat ala bilirlər. Mərkəz 24 saat fasiləsiz fəaliyyət göstərir. Vətəndaşlardan çağrı mərkəzinə gələn problemlər isə adiyyatı üzrə rayon və şəhər qovşaqlarına göndərilir. Qovşaqlarda isə problem aydınlaşdırılır və həll edilir. Əsas məqsəd vətəndaşın rabitə ilə bağlı heç bir probleminin olmamasıdır. Rabitəçilər ölkəmizin hər bir rayonunu, qəsəbəsini, kəndini qovşaqla təmin edirlər. 2020-ci ildən bugünə qədər Qarabağda da bir çox rayon və şəhərlərimiz rabitə ilə təmin edilib və proses bugün də davam etdirilir. Füzuli rayonunda, Tərtər rayonunun Talış kəndində, Şuşa şəhərində, Laçın şəhərində, Xankəndidə, Zəngilan rayonunun Ağalı kəndində və hal-hazırda, yəni bu yerlərdə rabitə yaradılıbdır və xidmət də verilir bizim əhaliyə. Hal-hazırda növbəti mərhələdə Əsgəran rayonu, bir də ki, Ağdamın deməli, yeni işğaldan azad olmuş ərazilərdə biz rabitəni böyük fərəhlə yaratmağa hazırıq və bunun da üzərində yəni gündəlik işlərimiz, çalışmalarımız davam edir. Peşə qocaman olduqda təcrübəli əməkdaşları da çox olur. 142 illik rabitə tarixinin 42 ilində əməyi olan Fəxrəddin Mansurov bu illər ərzində Azərbaycan rabitəsi üçün mühüm sayılan bir sıra işlərin şəxsən iştirakçısı olub. ATS 92-nin yenidən qurulmasında, elektron ATS-ə keçirilməsində yenə məni ora dəvət elədilər və orada qısa müddətdə, deməli 96-cı ilin yanvar ayında başlandı və May ayının 10-unda böyük bir iş yerinə yetirildi. Nömrənizi təqdim edə bilərsiniz, zəhmət olmasa. Biz onu araşdırdıq ki, görək nədir problem. Doğrudur, xanım. Müasirliklə daim ayaqlaşan fasiləsiz ünsiyyətin təminatçıları, rabitəçilər, bayramınız mübarək.